haqqında şahid verdim Fərid Abdullayev, hansı ki polis orqanlarına yaramayan. Şahidimdən sonra hansı xəstəxanadır, hansı qospitaldır bilmirəm, gedib rüşvət verib. Yəni buna mən cavab deyəndə dediyim sözə rüşvət verib. Yenidən məktuba cavab mənə göndəriblər ki, polis orqanlarına yararlıdır. Xeyr, heç bir yararlılığı yoxdur. Kanalımıza müraciət edən Ucar rayon sakini Qarabağ veteranı Elvin Abdullayev bildirir ki, o bir müddət öncə kanalın vasitəsilə Ucar rayon polis idarəsinin əməkdaşı Fərid Abdullayevin fiziki qüsuru olduğunu və polis orqanlarında işləmək üçün yararsız olması barədə fikirlər səsləndirərək aidiyyatı qurumlara müraciət etmişdi. O iddia edir ki, həmin şikayətdən sonra polis əməkdaşı xəstəxanada rüşvət qarşılığında saxta yararlı sənəd alıb. Əlavə edir ki, polisin özbaşınalığı barədə aidiyyatı qurumlara müraciət etsə də, indiyə də heç bir tədbir görülməyib. Şikayətçi kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək bu işə baxılmasını və onun təhlükəsizliyinin təmin edilməsini xahiş edir. Daha ətraflı video süjetdə. İkinci Qarabağ müharibəsi veteraniyam, müharibə iştirakçısıyam. Bir neçə gün bundan qabaq mən video müraciət eləmişdim kanal 13 vasitəsilə Ucar rayon polis idarəsinin özbaşınalığından. Bu müraciətdən sonra yəni haqqında şahid verdim Fərid Abdullayev, hansı ki polis orqanlarına yaramayan. Şikayətimdən sonra hansı xəstəxanadır, hansı qospitaldır bilmirəm, gedib rüşvət verib. Yəni bir ayağı, yəni buna mən cavab deyəndə dediyim sözə, yəni əqli qüsuru olan, fiziki qüsuru olan polis əməkdaşı, yəni gedib rüşvət verib, yenidən məktuba cavab mənə göndəriblər ki, polis orqanlarına yararlıdır. Xeyr, heç bir yararlılığı yoxdur. Mən video çıxışımdan sonra Fərid Abdullayevin anası, yəni ali təhsili, müəllimliyə yaraşmayan bir formada, yəni mən oturduğum evdə, yəni mülkündə məni gəlib təhqir elədi. Mənim nalayiq sözlərlə evladımın yanında, atamın yanında, yani bir qonşu kimi biz xoş münasibət göstərdiksə, bu çox yuxarı ilə getdi. Yani mən təhqir edirdi, məni hədələyir, mənim nalayiq sözlərlə təhqir edir. Mən yol gedirəm, bir neçə gün bundan qabaq Elmin adında polis haqqında şikayət verdiyim, yani öz getdiyim yolu mən istədim, çox istədim ki yol verim, buna baxmayaraq mənə çiyin atıb gedir. Yani mən öz rayonumda, öz şəhərində mən rahat gəzə bilmirəm. Evimdə rahat otura bilmirəm bu polis əməkdaşlarının əlindən. Məndə polisin səs yazısı da var. Hansı ki məni döyən, söyən o polislərin adlarını çəkirəm. Orada da etiraf edir həmən polis ki, hansı ki orada ərizə yazırdı, akt yazırdı. Ki məni döyüləm, mən heç kimə sübut eləyə bilmədim. Ki mən polislər döyüb. Xahiş edirəm sizdən, boğaza yığmayın cəmaatı. Qoyun kasıb cəmaat yaşasın. Öldürürlər, izin itirirlər. Tapılmadı, yoxa çıxdı. Mən də öldürüb, mən də izimi itirmək istəyirsiniz, mən də şərləmək istəyirsiniz. Sürsün Ucar rayon polis idarəsindən. Kimdən şikayət eləmişəm? Əmraqdır, alıdır, polis mayoru. Həmin əqqabı ilə girdiyi yerə mən corabla sarıb. Xahiş edirəm, tədbir görün. Təhlükəsizliyim təmin olunsun mən. Kanal 13 olaraq məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru polis kapitanı Nizam Həmdova sorğu ünvanladıq. O cavab olaraq bildirib ki, Ucar rayon polis şöbəsində əməkdaşları tərəfindən Elvin Abdullayevə qarşı qeyri-rəftarla bağlı iddialar həqiqəti əks etdirmir. Elvin Abdullayev və Rauf Mirzəliyev ötən il sentyabr ayının 17-sində ərazidə ictimai qaydanı pozduqları üçün polis əməkdaşları onları nizam-nizama dəvət ediblər. Lakin həmin şəxslər bu zaman əməkdaşların qanuni tələbinə tabi olmadıqları üçün onların hər ikisi rayon polis şöbəsinə gətiriliblər. Polis şöbəsində aparılan araşdırma zamanı Elvin Abdullayevin vətən müharibəsi iştirakçısı olması nəzərə alınaraq barəsində İnzibat Xətalar Məcəlləsinin 510-cu maddəsi ilə protokol tərtib olunub və 50 manat məbləğində cərimə edilməklə
polis şöbəsindən sərbəst buraxılıb. Onunla eyni qayda pozuntusunu törədən Rauf Mirzəliyev isə narkotik maddənin təsiri altında olması müəyyən edilib. Barəsində qanunvericiliyə uyğun olaraq tədbir görülərək baxılması üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə o 15 gün inzibati qaydada həbs edilib. Əlavə olaraq bildiririk ki, Elvin Abdullayev törətdiyi qayda pozuntusuna görə inzibati qaydada məsuliyyətə cəlb olunduqdan sonra dəfələrlə sosial şəbəkələrdə eyni məzmunlu çıxışlar edərək görüntülər paylaşıb. Onun iddiaları araşdırılıb və böhtan xarakterli olması müəyyən edilib, deyə Nizam Həmidov qeyd edib.